Dövlət Statistika Komitəsinin rəsmi məlumatına görə Artsəm avtomobil zavodu istehsalı dayandırılıb. Kompaniyanın hesabatına görə bu il ərzində ölkədə avtomobil istehsal edilməyib. İstehsalın zavotda satış olmadığına görə dayandırıldığı bildirilir. Xatırladaq ki, indiyə qədər ümumiqdə sifariş edən 270 avtomobil artıq sifarişçilərə çatdırılıb. Nazılan qurumlar arasında Təhsil Nazirliyi, Xəzər dəniz gəmciliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Azərbaycan Dəmir Yolları Qapalı Sərhəddar Cəmiyyəti, Azərbaycan Dövlət Sәүdə-Kommersiya Şirkəti, Azpetrol Dövlət Neft Şirkəti, Cahan Holding və başqaları daxildir. Naxçıvan avtomobil zavodu 8 modeldə minik avtomobil istehsal edirdi. İstehsal olunan modellərin qiyməti 14 min manatdan 20 min manata qədər dəyişirdi.